Salam hörmətli izləyicilər. Biləcəri avtovağzal metrosuna yaxın bir məsafədə belə bir Mirona çiyələk şitillərimiz var. Göründüyü kimi. Öz şəxsi təsərrüfatımda, öz həyətyanı sahəmdə əkmişəm. Əgər kimlərə lazımdırsa münasib bir qiymətdən çiyələk şitilləri verə bilərəm. Avtovağzal metrosunun yaxın bir məsafəsində, çox yaxın bir məsafəsində göründüyü kimi hal-hazırda çiçəkləyib. Çiçəkləri də var. Bar verməyə hazırdır. Sağ olun. İstənilən vaxt əlaqə saxlayın. Çox gözəl, gözəl bir çiyələk şitilləridir göründüyü kimi. İstənilən vaxt əlaqə saxlayın. Bu çiyələk şitillərində siz də yararlanın. Mən keçən illəri alıb bu çiyələk şitillərini əkmişəm. İndi hal-hazırda göründüyü kimi xeyli qartım var. Əgər kimlərə də lazımdırsa müraciət eləsin. Çiyələk şitilləri ilə ucuz qiymətə verə bilərəm.